Ermənilər Kəlbəcər və Tovuzu atəşə tutdu. Ermənistan silahlı qüvvələrinin bölmələri fevralın 14-ü saat 18:45-dən başlayaraq Basarkeçə rayonunun Zərkənd yaşayış məntəqəsində yerləşən mövqelərindən, Kəlbəcər rayonunun Barmaqbinə yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə heç bir səbəb olmadan fasilələrlə atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən Lentaza verilən məlumata görə fevralın 15-i saat 1:40-da Tovuzdala rayonunun Çınarlı yaşayış məntəqəsi istiqamətində, Tovuz rayonunun Ağbulaq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərimiz də atəşə tutulub. Ordumuz tərəfindən adekvat cavab tədbirləri görülüb. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.